Ədalətli deyildi seçki, aydın məsələdir. Çünki həm vaxtımız az idi, həm İsa Qəmbərin bu hətta Qurultay vaxtı belə müdaxilələri belə ədalətli seçkidən danışmaq imkan vermir. Amma təbii mən demirəm ki, seçkilər saxtalaşdırılıb falan, amma ədalətli seçkilər deyil. Bundan sonra fəaliyyətiniz Müsavat Partiyasını davam etdirəcəksiniz yoxsa necə? Bəli, mən Sıravi Üzv kimi partiyada qalıram.